Çox sevindirici bir gün idi. Bəzən fikirlərimi ifadə etməkdə də biraz çətinlik çəkirəm. Çünki o hissləri yenidən yaşamış oluram. Universitet illərində hər hansı bir çətinliyi qarşılamaq məsələsində ailəmin maddi durumu qənaətbəxş deyildi. Yəni prezidentin məni xüsusi təqaüdə layiq görməsi əlbəttə çox mənim üçün sevindirici xəbər oldu. Mən Seydo Murad Salmatoğlu, 25 may 1983-cü ildə anadan olmuşam. 2001-ci ildə keçmiş adı ilə Respublika Kör və Zəif Görən Uşaqlar üçün Respublika Orta İnternat Məktəbinin bitirərək 554 balla Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinə qəbul olmuşam və Prezidentin xüsusi təqaüdünə layiq görülmüşəm. Universitet illərində hər hansı bir çətinliyi qarşılamaq məsələsində ailəmin maddi durumu qənaətbəxş deyildi. Yəni, prezidentin məni xüsusi təqaüdə layiq görməsi əlbəttə çox mənim üçün sevindirici xəbər oldu. Çox sevindirici bir gün idi. Bəzən fikirlərimi ifadə etməkdə də biraz çətinlik çəkirəm. Çünki o hissləri yenidən yaşamış oluram. Dövlətin rəhbəri tərəfindən xüsusi təqaüdə layiq görülmək məncə də çox gözəl bir an idi. Mən universitet illərində bir filologiya təhsilinə başlayanda ədəbiyyatçı olmağı düşünürdüm. Amma artıq bir sıra müəllimlər məni dilə yönləndirdilər. Dilçiliyə marağım gücləndi. Bu sahədə mənim mərhum elmi rəhbərim Buludxan Əzizoğlu Xəlilovun çox böyük rolu olmuşdur. 17 il mən universitetdə onun rəhbərliyi altında, bilavasitə onun rəhbərliyi altında çalışdım. Mənim elmi kariyeramda onun çox böyük zəhməti oldu. Aspirantura elində mən Azərbaycan dilində asemantikləşmiş söz kökləri mövzusunda elmi iş götürdüm, müdafiə elədim, alimlik dərəcəsi aldım. Hal-hazırda filologiya üzrə fəlsəfə doktorluğunu almışam və bu ada layiq olmağa çalışıram. Yəni, düşünürəm ki, mən çox aktual bir mövzuda iş götürdüm. Yəni, bu məsələdə mənə elmi rəhbərim, mərhum Buludxan Xəlilovun çox böyük rolu oldu, çox aktual bir mövzu verdi. Yəni, Azərbaycan dilində asemantikləşmiş söz kökü, yəni mənasını itirmiş söz kökləri. Bu, artıq dilin tarixi qatlarına enən bir mövzudur, çox dərin mövzudur. Mən iki söz kökündən, sinkretik söz kökündən 1450 söz kökünə işıq saldım, aydınlıq gətirdim. Dilimizdə kökləri itmiş, hal-hazırda dilimizdə sözlərdən mövcud olan 1450 söz müəyyən etdim və 2017-ci ildə çox uğurlu müdafiəm oldu Elmlər Akademiyasında, Dilçilik İnstitutunda, yəni Nəsim adlı Dilçilik İnstitutunda uğurlu müdafiəm oldu. Bir şeyi ürəkdən istəməlisən, ürəkdən istəyib o cür hərəkət eləməlisən, ancaq yetər ki, çox istəyəsən. Çox istəyəsən və çox da çalışasan. Yəni, bir atasöz də var, Allah deyir, səndən hərəkət mənim bir. Sən o şey çox istəyəcən, çox hərəkət edəcəksən, o zaman Allah sənə istədiyin yöndə daha artığını verər, deyə düşünürəm. Gənclərə münasibətim, çox istəyin və onun doğrultusunda çox çalışın.